İstanbul'da keçirilən 1-ci Dədə Qorqud Türk Dünyası Beynəlxalq Film Festivalında Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyevaya şərəf mükafatı təqdim olub. O, festival çərçivəsində keçirilən mükafatlandırma mərasimində Türk mədəniyyəti və incəsənətinin inkişafına verdiyi töhfələrə görə bu mükafata layiq görülüb. Mükafatı Arzu Əliyevaya Türkiyənin Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy təqdim edib. Festival ölkəmizə yanaşı Türkiyə, Qazaxıstan, Özbekistan və Qırğızıstandan 100-dən artıq kinematoqrafçı, ümumilikdə isə 1000-dən çox qonaq qatılıb. Azərbaycanın Milli Film Sənayesinin də geniş təmsil olduğu tədbirdə Bakı Media Mərkəzinin Miras, Sonuncu və Biz filmləri festivalın geniş auditoriyasına təqdim edilib. Türkiyə və Azərbaycan tərəfinin təklifinə əsasən növbəti Dədə Qorqud Türk Dünyası film festivallarının Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşa şəhərində keçirilməsi nəzərdə tutulur. Arzu Əliyeva Bakı Media Mərkəzini bu yüksək mükafata layiq gördüklərinə görə festival rəhbərliyinə təşəkkürünü bildirib. Qorqud Ata ödülünü bizə verməklə Türk dünyası Azərbaycana bir daha öz dəstəyini göstərib. Yaşasın Türkiyə-Azərbaycan birliyi, Qarabağ Azərbaycandır. Təşəkkürlər.